عليه وسلم شوخيدن إلتشكن ديكتر القيس خراق سورة أي ديلي من شوخي لق شيطان نندر ديكتر شوخي إذن مدن نثن قوين شور قسمهن ديكتر طرف قرخشق ذات بلن شوخي إتمان ديكتر بر وقت إرتيكون أكنر ياق ذات بلن تيغو بچغو تايغو تاختو إرتيكون فأمن بنيتم دي يوغت ديجب بلتن قذاتن قلوين برما ديكتر Bəqədər şuxilə vəliyə deyibdir, iyidi ölüşüqə var ya, iyidi qan dökülməqə var ya, bəqəd şuxilərə var ya, elinə tüfən qalıbdır, məsələn, qulağının yanına qoyubdır, atarına, atarına, el deyə gittiyə, o bəndən canına liyə gittiyə, bir də or bidirək dəd. Ya ulamalı aydıbdır, matur bilən, maşin minən bidirək şuxilər etməyən tarafı qorxılıb deyibdir, mən turmuzum qavi, mən qədim qavi, mən nəməm qavi, mən maşinim bicilə yox, bicilə şuxilər etməyən. Peygamberimiz de şuhi ederdi deyiptir yöne. Şuhura kaçma suratında, korkulma suratında, yavur benden hakkı gitme suratında derliptir. Peygamberimizin bir şuhisinden iştahı ulamalı aydıptır. Bir gün bir yaşlı zinane gelip, soraptır zinane da, yaşlı cennete girmeyi peygamberle bilen, sahabele bilen ne ahillere deyip peygamberimiz deyiptir, karrihle cennete girmez deyiptir. Yankı yaşlı payı ağla verttir de. Onun peygamberimiz ağlama deyiptir. Şuhiden işte de karrihle girmez. Karrihle beheşte girmez diyenim cavan mülk girer. Şu karrılığına girmez deyiptir. Yoksa siz cennete yakı deyiptir. O bizde şuhi varsa da yani yok deyiptir. Onun tarafın sahabalan kov yadın ne kadar yanak bozuk olsa onun müşkül olmaz. Karrihle cennete girmez diyenine ben karrı vaktimde kalıp cavan vaktim ölmendir ne deyip fakir ağla oturttur da. Onun karrı yağdayında girmeyen inna enşe'nâhunne inşa'a fecaannâhunne ebkâra şa'a yanı kıyıptır. Sizi cevan edilip cennete sarılacak ahiret.